Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusiyanın xalq artisti Leonid Kuravlev vəfat edib. Report bu barədə istinadən xəbər verir. Rusiya Kinematografçılar İttifaqından xəbəri təsdiqləyiblər. Qeyd olunur ki, o 86 yaşında dünyasını dəyişib. Leonid Vyacheslavovich vəfat edib, biz onun oğlu ilə əlaqədəyik İttifaqdan agentliyə bildirilib. Aktyorla vida və vəfat mərasiminin tarixi dəqiqləşdirilir. Aktyor Afonya İvan Vasilyeviç peşəsini dəyişir, görüş yerini dəyişmək olmaz, ən füsunkar və cazibədar, Qızıl Buzov və digər filmlərdə yadda qalan obrazlar yaradıb.